Unudulmayan qəhrəmanlardan biri də şəhid Səddam Hüseynovdur. Sağ olsaydı bugün 26-cı doğum gününü qeyd edəcəkdi. Vətən sağ olsun deyən şəhidin ailəsi indi onunla bağlı xatirələrini bölüşməklə təsəlli tapır. Düşmənin üstünə şahin tək şığıyan, ölümün gözünə dik baxaraq, həyat eşqini yurt sevgisinə qurban verib, şəhidlik zirvəsinə ucalan Səddam Hüseynov. Səddam 1997-ci il sentyabrın 1-də Tovuzun Çeşməli kəndində dünyaya göz açıb. Uşaqlıqdan hərb sahəsinə maraq göstərən igidimiz 2 ildən artıq ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi xidmət göstərib. 2022-ci il sentyabrın 12-sindən 13-ünə keçən gecə isə ermənilərin Laçın istiqamətində törətdiyi təxribat nəticəsində 25 yaşında işıqlı dünyaya əlvida deyir. Ailəli dostu var imiş. Həmən tapşırığa onu göndərilmişlər. Deyib, sənin ailən var, uşağın var, qoy mən yedim. Nəsə olsa, qoy mənə olsun. Elə həmən tapşırıqda yüngül yaralanır. Oradan gətirdilər aşağı, səngərin yanına qoydular. 8 nəfər yaralının yanında, 2-ci münamiyyat ateşində başından daş girir. Ona elə orada şəhid olur. Mən bir şeyi başa düşdüm ki, insan atadan, anadan yox, qardaşdan yetim qalır. Hüseynovlar ailəsi ilk dəfədir ki, Səddamın doğum gününü səbəbkarsız qeyd edir. Deyir, o qədər dualıcam ki, mən də fikirləşirdim ki, yaqın indi alı təhsili doxuyacaq, işləyəcək, çalışacaq, nəsə eləyəcək. Sən demək, o dualıq buymuş. Bu dualıq imiş, bəli. Şəhidlik zirvəsi imiş. Axırıncı dəfə danışdığımız 2 saat yaralanmağından əvvəl danışdıq. Həmişə ad günündə yanımızda olur. Birinci dəfə bizim şuamız yanımızda olmur. Səddamın 1997-ci ilin sentyabrın 1-də başlayan həyat hekayəsi 2022-ci il sentyabrın 13-ündə sona çatır. Ruhun şad, doğum günün mübarək olsun. Tarixin yaddaşında əbədi qalacaq igid qəhrəman Səddam Hüseynov. Ağcəl Əsgərli, Anar Sərvaz, ATV Xəbər.